Azərbaycan iqtisadiyyatda dayanıqlı inkişaf modelini tərənnüm edən ölkədir. Uğurlu sosial, iqtisadi və siyasi nailiyyətlər, milli və multikultural dəyərlər qarşıdakı illərdə şərqlə qərbin qovşağı olan Azərbaycanın qüdrətinin daha da artacağına əminlik yaradır. Bu imkanlar 2030-cu ilə qədər olan mərhələdə Azərbaycanın iqtisadi suverenliyinin möhkəmləndirilməsinə, müasir həyat standartlarına əsaslanan yüksək sosial rifah cəmiyyətinə malik qüdrətli dövlətə çevrilməsinə zəmanət verir. Bu dövrdə ölkədə həyata keçirilən məqsəd yönlü sosial-iqtisadi islahatlar milli iqtisadiyyatın yüzlənməsini və müasirləşməsini təmin edib. Son 17 ildə dinamik inkişaf əsasında ölkə iqtisadiyyatının həcmi 3 dəfədən çox böyüyüb. Güclü sosial-iqtisadi infrastruktur yaradılıb. Pozitiv demografik artım şəraitində yoxsulluq səviyyəsi əhəmiyyətli dərəcədə azalıb. Mövcud maliyyə imkanları tarixi maksimuma çatdırılıb. Ölkə yuxarı orta gəlirli dövlətlər qrupunda möhkəmlənib. Artan iqtisadi güc Azərbaycana Cənubi Qafqazın və ətraf regionlarının iqtisadiyyatlarını dəyişdirməyə qadir böyük layihələrin təşəbbüskarı olmaq imkanı verib. Ölkə regional iqtisadiyyatın lokomotivi olaraq dünyanın enerji təhlükəsliyinin etibarlı tərəfdaşlarından birinə çevrilib. Son 17 ildə Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevin rəhbərliyi ilə aparılan iqtisadi islahatlar sözsüz ki, Azərbaycan iqtisadiyyatının daha uzun müddətli inkişafını təmin etməkdədir. Yəni biz aparılan islahatlar nəticəsində artıq ölkədə makroiqtisadi sabitliyin qorunması, ölkədə dayanıqlı fiskal iqtisadi siyasətin aparılması, digər bir tərəfdən isə ölkədə aparılan iqtisadi islahatlar nəticədə Azərbaycan iqtisadiyyatını daha dayanıqlı etmək bir mərhələsinə gətirib çıxartmışdır. Azərbaycanın valyuta ehtiyatlarının ilbəil artması, manatın xarici valyuta qarşısında alıcılıq qabiliyyətinin möhkəmlənməsi, ölkənin beynəlxalq hub mərkəzlərinə çevrilməsi ilə yeni imkanların əldə edilməsi, ölkəmizin dünyada çox böyük layihələrə ev sahibliyi etməsi, bununla da Azərbaycan neftinin və qazının Avropa bazarlarına çıxışının təmin edilməsi gələcəkdə də dayanıqlı iqtisadi inkişafa yol açır. Məhz bu aparılan işlərin nəticəsidir ki, bugün Azərbaycan dünyada o dövlətlərdəndir ki, regionda baş verən istər iqtisadi, istər siyasi hadisələrdə Azərbaycan tərəfinin rəyi nəzərə alınmadan heç bir layihənin həyata keçirilməsi mümkün deyildi. Məhz bu işlərin nəticəsidir ki, bugün Azərbaycan iqtisadiyyatı Davos İqtisadi Forumunun verdiyi nəticələrə əsasən Duke Business hesabatlarında dünyanın ilk 25-ci islahatçı ölkə sırasındadır. Görülən işlər Azərbaycanın regionda iqtisadi rolunu yüksəldib. Xarici təsirlərə davamlı olmasına, müstəqil dövlət kimi suverenliyinin bərpasına möhkəm zəmin yaradıb. Əldə edilən iqtisadi üstünlük, uzun illər formalaşdırılmış ictimai, siyasi və sosial iqtisadi bünövrə ölkənin hərbi qüdrətini də yüksəldib. Bu nailiyyətlər torpaqlarımızın işğaldan azad edilməsi, ərazi bütövlüyünün bərpası ilə nəticələnən tarixi qələbəyə transformasiya olunub. Azad edilmiş bölgələrə tarixi qayıdış və əbədi məskunlaşma təmin edilməlidir. Qlobal iqtisadi reallıqlar, eləcə də yeni inkişaf mərhələsində qarşıya qoyulmuş məqsədlər ölkənin uzunmüddətli inkişaf vektorunun, əsas sosial-iqtisadi inkişaf istiqamətlərinin və buna uyğun milli prioritetlərin müəyyən olunmasını tələb edir. Səbuhi Vakifoğlu, Sehrac Azadoğlu, İqtisadiyyat Xəbərləri.